Ötən gün İrana məxsus hərbi qayıqlar Hürmüz körfəzində Amerika hərbi gəmisinə yaxınlaşıb. Rəsmi Tehran hadisəyə görə Amerika tərəfini günahlandırıb. İranın bölgədəki təxribatçı hərəkətləri BMT-də də müzakirə olunub. Amerikanın BMT-dəki daimi nümayəndəsi Nikki Haley bildirib ki, İran Suriyadan çıxarılmalıdır. O, bu barədə Suriyadakı vəziyyətlə bağlı Cenevdə keçirilən müzakirələrin 4-cü mərhələsinin yekununa həsr edilən mətbuat konfransında bildirib. Haley'nin fikrincə, Suriya probleminin siyasi həlli üçün müzakirələr davam etməlidir. Suriya terrorçuların sığınacaq yeri olmamalıdır. İranı Suriyadan çıxarmaq lazımdır. Müttəfiqlərimizin sərhədlərinin əmniyyətinə zəmanət veririk. Onlar özlərini təhlükəsiz hiss edə bilərlər, deyə Nikki Haley bildirib. Suriyada əmniyyəti təmin etmək üçün Amerika bu ölkədə çoxlu sayda hərbi birlik göndərib. Dəniz piyadaları birləşmələri Rəqqa şəhərinin Daiş terrorçularının azad edilməsi əməliyyatında iştirak edəcəklər. The Washington Post qəzetinin yazdığına görə, piyadalarla yanaşı Suriyaya ağır artilleriya qurğuları da göndərilib. Onlardan Rəqqaya hücum zamanı istifadə olunacağı bildirilir. Suriyaya göndərilən əlavə qüvvələr bu ölkədə olan 500 Amerika hərbiçisinin əmniyyətini təmin etməli, onlara lojistik dəstək verməlidir. Qeyd edək ki, Suriya üzrə danışıqların 5-ci mərhələsinə fərvərdin 3-də Cenevdə start veriləcək. Bu barədə BMT Əmniyyət Şurasında keçirilən qapalı toplantıdan sonra qurumun Suriya üzrə xüsusi elçisi Stefan Demistura bəyan edib. Danışıqlarda iştirak edəcək nümayəndə heyətinin fərvərdin 2-sində Cenevə gələcəyini gözləyirik, deyə Mistura bildirib. Xatırladaq ki, Cenevdə Suriya hökuməti və müxalifət nümayəndələrinin iştirakı ilə danışıqlar İsfəndin 5-dən etibarən aparılırdı.